batillərin bu cür yayıldığı vaxtda bidətlər, küfürlər, xurafatlar, missionerlər, obisi bubisi, müstəşriklər yayılıb. Bunlar bütün İslam aləminə neynirlər? Biri xristiyanlığı yayır, biri buddistliyi yayır, biri nə bilim dinsizliyi yayır, biri ən yaxşı halda bidətləri yayırlar, şirkləri yayırlar, küfürləri və s. Sən bunlarla mübarizə aparmağın böyük cihaddır. Böyük cihad. Və bu dəqiqə bizim üzərimizə, hamımızın üzərinə vacib olan budur. Yəni ki, hər bir müsəlmanın üzərinə olsa bu vacibdir. Birinci öz nəfsinlə, bax sonra da bax bu cür batillərlə mübarizə aparmaq. Bu özü nədir? Bu cür bir fəzilətdir. Zirvəti sənəmihi, İslamın zirvəsidir. Allah Azə və Cəllə bizləri müvəffəq eləsin ki, onun yolunda, onun bax bu cür haqq dəvəti insanlara çatdırır. Və haqq əhli ən layiqlisidir də qardaşlar. Bax, açın interneti, baxın. Bütün hamısı batil əhlidir. Sinələrini gərə-gərə, heç bir şeydən çəkinmədən, heç bir dənə də sıxılmadan batil danışırlar. Dəvət edirlər batilə. Biz isə haqq əhli ola-ola haqqı deməkdən utanırıq. Yəni bu bizə nə deməkdir? Elə bir ki, artıq batil gəlib haqq susub. Amma əslində nədir? Haqq gəldi, batil yox olur. Yəni biz əgər haqqı ilə, Quran və sünnənin işığında, səhabələrin fəhmi ilə bu Allahın yoluna dəvət eləsək, Allah bizim dəvətimizə bərəkət verəcək və o batillər ortadan qalxacaq. Bugün dəvət meydanında, ortalıqda batilin yayılması, şübhələrin yayılması, bu din düşmənlərinin tüğyan etməsinin səbəbi bizim zəifçiliyimizdir. Bizim dəvətdə olan zəifçiliyimizdir ki, biz zəif davranırıq. Elə bilirik ki, dəvət elə ancaq Mədinəyə gəlib oxuyub gələnlərin işidir. Var da dəvət elə. Qardaş, 10 nəfər, 15 nəfər, sən də dəvətsən, sən də bilirsən haqqı, sən də çatdır, sən də bir dənə ayə paylaş, bir dənə hədis paylaş, dərsi paylaş. Dəvətçi ruhu başqa şeydir, qardaş. Dəvətçi şəxsən olmaq, məsəl üçün kimsə getdi, oxudu, gəldi, dəvətçi, aldı, aha, bu dəvətçidir. Belə yox, qardaş. Sən indi orada görünmürsənsə dəvət eləməməlisən. Mütləq elə ki, ekranda səni kimsə görsün ki, onasın dəvət. Elə da sən də dəvət edirsən də. Paylaş, yay, statuslar var qoy. Burada milyonlarla insan var, qardaş. Hamısı cəhalətin içindədir. Çıxart, videonun içində, məsəl üçün çıxart bir dənə tövhidə dair bir hissəni, at bir dostu var, tanışı var, statuslara. Bu da dəvət. Eləmirik, qardaş. Vallahi, yəni, çox zəifçilik. Sənə deyən yoxdur ki, xütbə ver. Bilmədiyin şeydən danış, təkfir elə, hökum ver, fətva ver. Yox, qardaş. Hazır olan materialları paylaş da çalmasa. Yəni, qardaş, bizim bu dediklərimiz hamısı nədir? İslam dininin yayılması üçündür. Haqqın yayılması üçün. Mübarizə aparmalıyıq biz. Haqq əhlisinin haqqı sən bilirsən. Dəvət elə. Qoy başqaları da bilsin. Sən bir dənə, yəni, belə deyək də, adam şey olmaz. Sən qurtuldun, qoy qonşun da qurtulsun. Obusun, biraz yayda, yəni. Və baya elmin, buna deyirlər ki, elmin zəkatı. Zəngin adamın pulu var, o pulun zəkatını çıxardı. Sənin də elmin var, sən də elmin zəkatı. Dəvət eləyir, elmin zəkatını çıxarsın. Bu səhv var. Sənə məsəl üçün gəldi çatdı məlumatlar. 5 dənə, bugün 5 dənə hədis atdılar. 2 dənə ayə atdılar, 3 dənə dərs atdılar. Sənin artıq varındır. Paylaş da, sən də paylaş. Paylaş. At da, hey, göndər. Başqalarına göndər. Nə gedir ki səndən? Heç nə. Statusuva qoy. Orada, burada paylaş. Qoy yayılsın. Haqq yayılsın. Qardaşlar, biz hal-hazırda əlimizdə olan bu dəvəti, bu haqqı qısıtlı bir kəsimdən o tərəfə çıxarda bilmirik. Rafizilər eşitmir bizim səsimizi. Sufilər eşitmir bizim səsimizi. Heç nədən, dindən uzaq dinsizlər eşitmir bizim səsimizi. Eşitmir də qardaş. Bəlkə eşitsə hidayət olar. Ağlına basar. A, doğrudan, nə budur? Bunun üçün, bax, bu, mən gedib onu tuta bilmirəm, düzdür. Bax, Şeyx Hüseyin Rəhmətullah deyir ki, bu internet sosial şəbəkə fürsətdir dəvət üçün. Fürsətdir. Mən onu gedib tuta bilmirəm. Amma buradan, məsəl üçün, kimsə ona, bir dostuna, cahil bir qohumuna videonu ata bilər. Məsəl üçün, o da deyə bilər ki, bir dənə burada dinlə fikri bildir. Vallahi məsuliyyətdir, qardaşlar. Yəni, onu demək istəyirəm. Yəni, bax, hamımızın məsuliyyətidir. Bu dəvət, yəni, heç kimin tapulu malı deyil ki. Hamımız kim nə bacarırsa onu eləməlidir. Mütləq. Mütləq. Sonra sabah soruşulacaq bundan.